Salam, hər vaxtınız xeyirli olsun. Deməli, dostlar, diqqət edirsiniz, mən gündəmə də diqqət edirəm. Alyona İlham Əliyevin bu fahişə, əxlaqsız gəlinini diqqət edirsiniz, necə də reklam eləyirlər. Yəni bu reklama da az pul xərclənilmir. Yəni milyardlarla, milyonlarla pul xərclənilir. Alyonanı bizdən olmuş kimi sırıyırlar. Nə bilim, gedir orada balaca uşaqlara velosiped alır, 50 dənə velosiped alır verir. Gedir o tərəfdə şirniyyat bişirir, bu tərəfdə tort bişirir, bu tərəfdə nə bilim dolma bişirir, bozbaş bişirir. Bununla götürüb Azərbaycan dilini bilməyən, Azərbaycan dilini anlamayan, qanmayan birini, yəni ümumiyyətcə Azərbaycan dilində danışa bilmir. Nəinki Alyona, ümumiyyətcə İlham Əliyevin arvadı da, qızları da Azərbaycan dilini danışa bilmir. Yəni görmüsünüz də, yəni Azərbaycan dilini adamlar səlis danışa bilmir. Yəni mənim sənim kimi danışa bilmir. Hələ də bu Alyona vəbşi danışa bilmir. Azərbaycan dilini bilməyən, anlamayan, bizdən olmayan birini ölkə başında duran əxlaqsız, tərbiyəsiz ailə özlərinə gətirib bir fahişəni gəlin eləyiblər və bunu da bizə güya bizi sevər kimi sırıyırlar. Güya ki Alyona Əliyeva bizim millətimizi sevir, bizim evladlarımızı orada gedir, məsəl üçün balaca-balaca uşaqlardır və yaxud da bilirsiniz də digər yerlərə də fərq eləmir. Hara baxırsan reklamı gedir. Yəni bu reklamlara da milyonlarla pul xərclənilir. Bizim pullarımız, sənin mənim pullarımdır. Büdcədən oğurub xərcləyirlər, bunu bizə reklam edirlər. İndi burası maraqlıdır ki, yəni bunu bizə nəyə reklam edirsiniz ki, bizim nəyimizə lazımdır? Biz Alyonanı ciddiyə almırıq, nəyimizə lazımdır ki? Yəni bizim dili bilməyən birini bizə nəyə sırırsınız ki? Nəyə ehtiyac var ki? Nə olsun ki, getdi orada uşaqlarla bozbaş bişirdi, tort bişirdi, yemək bişirdi, nə bilim, getdi 50 dənə velosiped aldı, payladı. Hə, nə olsun? Nə olsun ki? Milyonlarla uşaqların, körpələrin pullarını basıb oğruyub yeyirsin. Sonra da o pulların bir qisminin yarısını aparıb 50 dənə velosiped alıb uşaqlara paylayırsınız, görüntü yaradırsınız. Elə güya ki siz millət sevirsiniz, güya siz xalq sevirsiniz. Yığışdırın bu artistliyinizə, şərəfsizlərə, namussuzlar. Biabırçılıqdır sadəcə. Milləti ələ salıblar, milləti doluyurlar konkret. Allaha and olsun. Bir dənə fahişəni, bir dənə cırığı tapıb gətirib özlərinə gəlin eləyiblər, arvad eləyib oğluna, İlham Əliyev, Peysər oğluna, o xəstə Petka oğluna. Onu da gətirib bizi sevən kimi sırıyır. Güya bizi sevirlər, güya bizim evladlarımızı, bizim millətimizi sevirlər. Amma belə deyil. Hamısı oyundur, yalandır, reklamdır. Reklamla bir şey olmaz. Əsas odur ki, səmimiyyət, əməl. Bizim dilimizi bilməyəni gətirib bizə, nə bilim, bizi sevər kimi sırıdır. Bizim ehtiyacımız yoxdur. Oldu mu? Sağ olun dostlar. Allah amanı qalın.